Hər dəfə qeyd edirik ki, bütün dünyada ümumiyyətlə həm əlilliyə, ölümə gətirən xəstəliklər arasında birinci yerdə ürək damar xəstəlikləri durur və elə bu səbəbdən də günbəgün ürək damar sahəsində, belə deyək, həmçində cərrahiyyə sahəsində inkişaf etməkdədir. Elə o cümlədən də ölkəmizdə də və bu haqda ümumiyyətlə ürək damar xəstəlikləri və onların cərrahi yolla aradan qaldırılması üçün kardiyocərrahiyyədə minimal invaziv və hibrid əməliyyatlar haqqında sizə məlumatı vermək üçün mən qonağımızı studiyamıza dəvət edeyim. Respublika Müalicəvi Diagnostika Mərkəzinin nəzdində Bakı Ürək Mərkəzinin ürək damar cərrahı tibb üzrə fəlsəfə doktoru Natiq Mirzəyev. Doktor, buyurun. Hoş gəlmişsiniz. Necəsiniz? Sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox gərgin iş rejiminiz var, bilirəm. Bizim dəvətimizi qəbul elədiyiniz üçün, bizim tamaşaçılarımıza vaxt ayırdığınız üçün təşəkkür edirəm. Və qeyd elədim ki, həqiqətən də Bakı Ürək Mərkəzi kimi mərkəzlərin belə deyək sayəsində, sizin kimi həkim mütəxəssislərin sayəsində biz fəxrlə deyə bilərik ki, həqiqətən də bütün dünyada olan ürək damar cərrahiyyəsində, dünyada olan son metodlar ölkəmizdə uğurla tətbiq edirsiniz. Xüsusən də əvvəllər ürək sahəsində açıq əməliyyatlar, döş qəfəsinin yarılmağı, böyük izlər, yəni belə qorxu, təşviş yaradırdı insanlarda. Artıq bu əməliyyatları maksimum dərəcədə çalışırsınız, minimal invaziv həyata keçirirsiniz. Yəni qapalı olaraq, kəsiksiz, çox az kəsiklərdən həyata keçirirsiniz. Uğurla tətbiq edirsiniz bu əməliyyatları. Təşəkkür edirəm bir daha gəldiyinizə görə. Elə bugün bu haqda tamaşaçılarımızı maarifləndirəcəksiniz. İlk əvvəl başlayaq, istəyirsiniz ümumi məlumat verək. Həm ürək damar sahəsində və hansı əməliyyatları icra edirsiniz? Yəni, çox bu haqda məlumat verək. Çox sağ olun dəvətə görə. Biz bu əməliyyatları artıq bir ildən çoxdur başlamışıq Bakı Ürək Mərkəzində icra eləməyə. Və öncə istəyərdim, ümumiyyətlə, ürəyin quruluşu klapanlar haqqında bir tamaşaçılara məlumat verək. Ürək klapanları ürəyin daxilində 4 kamera olduğunu, yəni 4 otağın olduğu bəllidir. Bu 4 kameranın içərisində klapanları görürsünüz. Bu klapanlar sanki evin 4 otağının qapıları kimidir. Yəni bir istiqamətə açılır. Əgər bu klapanların hər hansı birinin daralması və yaxud da qanı geri bıraxması olursa, bu zaman biz əməliyyata başlayırıq. Əməliyyat dediyimiz, indi mən sizə İstəyərdim ekranda göstərim, mümkündürsə. Biz monitorun önünə keçək və monitorun önündə tamaşaçılarımıza daha aydın ürək qapaqlarında olan əməliyyatlar haqqında məlumat verəcəksiniz. Uzun illər dünyada və Azərbaycanda da icra olunan əsas kəsik, yəni stenotomiya kəsik, yəni ön orta bu iman taxtası da deyirlər buna, bu sümüyün kəsilməsi çox ciddi bir travmatik bir kəsikdir. Gördüyünüz kimi boydan boya açılır və nəticədə xəstənin belə bir uzun bir kəsiyi olması xəstənin təxminən 40 gün ərzində bu sümük sağalır və 40 gün ərzində xəstə özünü qorumalı olur. Xəstə ciddi bəzən hərəkət dəyişikliyi zamanı ağrı hiss eləyə bilər. Xəstə maşın sürə bilməz. Haradasa 2 ay müddətində sağa-sola çönə bilmir. İstədiyi kimi bəzən yata bilmir. Ağrı sindromu ola bilər, öskürək vaxtı, hər hansı bir səhv bir hərəkət edərkən, əyilərkən bu ağrılar ola bilər. Ona görə biz qərar verdik ki, insanların və bizim vətəndaşlarımızın ağrısını azaltmaq üçün növbəti slaytda gördüyünüz kimi, bu mitral klapanın normalda olunan kəsiyi zamanı olan görüntüdür. Bu isə bizim icra etdiyimiz minimal invaziv əməliyyatlar zamanı olan kəsiyimizdir. Suallar yəqin ki, çox ümumlanırlar ki, nəyə görə kəsik sağ tərəfdədir, xəstələrindən çox sağ. Demək olar ki, sosial şəbəkədə ən çox rastlaşdığımız suallardan biridir və biz bu məqsədlə demək istəyirik ki, ürəyin əsas əzələ kütləsi solda olduğuna görə və ürəyin klapanlarının, demək olar ki, proyeksiyası döş qəfəsinin sağ hissəsinə uyğun gəldiyinə görə biz bu kəsiyi adətən sağdan icra edirik və bütün dünyada olduğu kimi tək biz yox. Və bu kəsiyin çox önəmli üstün cəhətləri var. İndi bu mitral klapan haqqında dediyimiz üçün bu kəsikdən, amma ikinci slaytda aort klapanı göstərəcəyik. Orada tam fərqli bir proyeksiya olduğuna görə bu kəsiklər gördüyünüz kimi qabırğan arasından icra olunur və heç bir sümük toxuması kəsilmədiyinə görə ağrı sindromu bir mənalı az olur. Və tək ağrı sindromu deyil, ümumiyyətlə, xəstənin istədiyi tərəfə dönüb yatması, əməliyyatdan sonra 40 gün, 1 ay, 2 ay yox, təxminən
bir ya iki həftə hərəkət məhdudiyyəti, biraz özünü qoruması lazım olur. İki həftə sonra xəstə artıq rahat şəkildə evinə gedib, istədiyi fəaliyyətlər də iş dönəminə qalışır. Hətta idmanla məşğul, üzgüçülüklə məşğul ola bilər. Xəstə, hətta bəzi xəstələrimiz özləri öz avtomobillərini sürərək birbaşa evə gedirlər. Və normal döş qəfəsi kəsiklərində əgər xəstəmiz təxminən 2 ay özünü hərəkətdən qoruyursa, burada 1 həftə maksimum olur və xəstələr çox razılıq eləyirlər, xüsusilə ağrı az olur, nəfəs alması rahat olur. Üstəlik də elə ən əsas məqamlardan biri psixoloji baxımdan kəsiyin bu qədər az olmağı. Bəli, kəsiyi az olanda, kiçik olanda bizim üçün cərrahi olaraq təbii ki, bu çətindir. İndi xəstələr elə bilirlər ki, bu kiçik kəsik o deməkdir ki, rahatdır, amma elə deyil. Kiçik kəsik cərrah üçün çox çətindir, çox belə deyək, vaxt aparıcıdır. Stres daha çox olur, çünki balaca bir dəlikdən, balaca bir kəsikdən icra olunur hər şey. Amma burada bir paradoks var. Əməliyyat nə qədər uzun çəkirsə, xəstənin sağalması o qədər qısa çəkir. Ona görə biz çalışırıq ki, xəstələrimiz əməliyyatdan sonra razı qalsınlar öz cərrahlarından və həyatlarından. Onun üçün biz bu üsullara başlamışıq və çox uğurla tətbiq edirik. Artıq 100-dən çox əməliyyat icra olunmuşdur. Deməz, qapaq əməliyyatlarını, aorta, mitral qapaq. Bəli, bugün ancaq klapanlardan danışacaq, çünki vaxt məhdudiyyətinə görə, çünki mövzu çox böyük mövzudur. Niyə görə insanlar klapan qüsurlarına belə bir sanki gec müraciət edirlər? Çünki el arasında belə bir deyim var ki, damar problemi olursa insanda, damar insanlar infarkt qorxur deyə, infarktdan qorxur deyə tez bir zamanda həkimə gəlir. Amma klapan biraz xronik xəstəlikdir. Bildiyimiz kimi burada yaşlı xəstələrdə ola bilən, yaşla əlaqədar klapan pozğunluqları, amma daha çox rast gələn revmatik xəstəliklərdir. Dünyanın çox yerində bu artıq azalmaya doğru geçir, amma birinci yerdə yenə revmatik xəstəliklərdir. Ən çox mitral klapan, sonra aort klapan zədələnir. Və xəstə tənginəfəsliyini sanki öyrəşirmiş kimi həyatını davam edir. Bəzən 40, bəzən 50 yaşına qədər. Bugün bir xəstəmiz əməliyyat elədik, 64 yaşında idi, düzdür onda başqa bir qapaq idi, amma xəstələr bu qapaq küsurları ilə uzun müddət yaşaya bilirlər. Nə əməliyyat oldu? Qapaq dəyişdiniz, yoxsa təmir elədiniz qapaqı? Dəyişdik, o ağciyər arteriyası qapaq idi, amma bu xəstələrdə o anadan gəlmə bir küsur idi 64 yaşında, yenə də dəyişdik. 64 yaşına qədər, yəni? Bəli, qalmışdı xəstəmiz tənginəfəsli ilə yaşayırdı. Yəni, infarkt qorxusu olmadığına görə xəstələr rahat şəkildə gəzirlər və o qədər qorxmurlar. Amma bu klapan küsurlarının ürəyə verə biləcəyi fəsad damarlardan çoxdur. Əgər damarda bir problem olursa, ürəyin bir hissəsi, onun qidalandırdığı hissə işləmir, zədələnir. Amma klapanda bir problem olursa, klapanın qonşuluq yaratdığı boşluqların hər ikisində təzik və həcm problemi yaranır. Nəticədə ürək kameraları böyüyür, xəstədə tənginəfəsliyi artır, ayaqda şiş, qarında maye və s. bu gələcəkdə daha ciddi fəsad olan ciddi ürək çatışmazlığına gətirib çıxara bilər. Ona görə mən tamaşaçılara demək istəyirəm ki, klapan qüsurlarına belə rahat baxmasınlar və hal-hazırdakı bu kəsiklərimizə görə artıq rahat şəkildə ağrısız bir əməliyyat adı ilə gələ bilərlər əməliyyata. Bu əməliyyatların ən böyük üstünlüklərindən biri doğru ki, siz dediyiniz kimi xəstə artıq minimal invaziv sözünü işləndə artıq elə bilir ki, adi bir əməliyyata, yəni bu apendisit əməliyyatına girilmiş kimi özünü hiss edir. Ona görə biz də çox razıyıq. Və hətta el arasında ona lazer də deyirlər. Nəyə görəsə el arasında lazer əməliyyatı da deyirlər ona. Və həqiqətən psixoloji baxımından artıq xəstə belə deyə rahat əməliyyatı üstünmüş olur. Və əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, mövzumuz kardiocərrahiyyada minimal invaziv və hibrid əməliyyatlar haqqındadır. Qonağımız Respublika Müalicəvi Diagnostika Mərkəzinin nəzdində Bakı Ürək Mərkəzinin ürək damar cərrahı, tibb üzrə fəlsəfə doktoru Natiq Mirzəyevdir. Suallarınız varsa, əgər mövzumuzla əlaqədar, həkim at xətəş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Efirimiz, proqramımız canlı yayımlanır. Natiq doktor suallarınızı cavablandıracaq canlı yayımda. Və biz mövzumuza davam edəyək. Bizim digər görüntümüz də varmı? Bu növbəti bir klapanımızın verdiyi kəsikdir. Gördüyünüz kimi burada döş qəfəsi, döş sümüyü tam boydan boya açılmışdır. Haradasa 25-30 cm-lik bir kəsik. Burada isə klapanın proyeksiyasında, yəni ən yaxın olduğu hissədə 10-15 cm-lik bir kəsiklə. İndi insan üçün bu santimetr ola bilər, bəzən kiçik bir şey gəlsin. Amma hər kəsilən santimetr özü bir ağrıdır. Hər kəsilən santimetr xəstənin gözündə bir travmadır. Xəstə üçün estetik bir qüsurdur. Amma demək istəyirik ki, bu qüsurlar
bu kəsiklərə müraciət eləməyimiz tək estetik baxımdan deyil. Biz çünki estetik cərrahlar deyilik. Amma bunun müsbət tərəflərindən biri əvvəla kiçik kəsik, kiçik az bir miqdarda qan itirmək deməkdir. Ona görə də az bir miqdarda qan istifadəsi deməkdir. Bu da bir tərəfdən qan köçürmə ilə ola biləcək fəsadların qarşısının alınmasıdır. Xəstəxananın və xəstənin özünün də maliyyətinə təsirləyən bir şeydir. İkinci, kiçik kəsik olduqca o kəsiyə yarı infeksiyanın düşməyə də azalır. İnfeksiyanın az olma ehtimalı antibiotiklərin istifadəsinin azlığına gətirir çıxardır və bu gələcəkdə xəstənin bədəninin, immun sisteminin özünün fəaliyyətinə çox müsbət təsirləyir. Bir çox xəstələr həqiqətən də bizə məsələ suallar ünvanlayırlar. Məhz döş qəfəsi yarılacaq, çox böyük kəsirlər olacaq, bu səbəbdən istəmirik əməliyyatda belə. Və elə burdan da o belə deyək tamaşaçılarımıza mesaj göndərmiş olduq ki, çox kiçik kəsirlərdən ürək əməliyyatlarını maksimum dərəcədə uğurlu həyata keçirən mütəxəssislərimiz var. Və mən istəyirəm tamaşaçılarımızın suallarından da səsləndirim. Bir tamaşaçımız xahiş edir ki, olduğu kimi sual səsləndirim. Anadan gəlmə aortal stenozda hansı əməliyyat olmalıdır və əməliyyatsız uşaq böyüdükcə yaxşılaşarmı? Yəni, hətta müalicə ilə belə deyir, aradan keçərmi? Oğlumun indi 2-3 yaşı var. Nə məsləhət görürsünüz? Yəni, o yaşda aort qapağını biz dəyişə bilmirik. Sadəcə, yaradılan qradiyent önəmlidir. Xəstənin ürək boşluqlarının həcmi və eləcə də ürək atımı və xəstənin ürəyinin divarının qalınlıq dərəcəsi, bunlar hamısı nəzərə alınaraq, təbii ki, əgər xəstənin yaşı imkan vermirsə klapanı dəyişməyə, onun qeyri-cərrahi, yəni qeyri-invaziv yolundan balonla açılması məsləhət görülür belə hallarda. Xəstənin bir müddət sonra yaşa dolduqca artıq öz çəkisini normal yığandan sonra aort klapanının dəyişilməsi icra olunur. Ümumiyyətlə, bu qapaq əməliyyatlarına göstərişlər haqqında da istəyərdim, məlumat verəsiniz. Bizə də suallarımız çoxdur. Nə zaman, təbii ki, indi ayrı-ayrı izah eləsək hansısa qapaqlara göstəriş ümumiləşdirib bir tamaşaçılarımıza məsləhət verərdiniz, məlumat verərdiniz. Burada göstəriş əksinə hal-hazırda bütün dünya protokollarında klapanın ürəyə yaratdığı fəsaddan öncə xəstənin özünün şikayətləri nəzərə alınır. Xəstənin New York Assosiasiyasının icra elədiyi, tərtib elədiyi simptomlar nə dərəcədə xəstədə var, neçənci dərəcə, neçənci sinifə daxildir xəstə, o nəzərə alınır. Xəstənin şikayətləri arasında, məsələn, aort klapanını götürsək, orada iki dənə qüsur var, aort darlığı və aort çatışmazlığı. Aort darlığını ayrıca götürsək, darlığın ölçüsü, məsələn, aort klapanının dəliyin sahəsi 2-4 kvadrat santimetr ölçüsündə olmalıdır. Əgər bu 1 kvadrat santimetrdən aşağı düşürsə, bu bir mənalı cərrahiyyə bir göstərişdir. Yəni artıq darlıq var. Amma yenə də, hətta bəzən olur xəstədə darlıq kiçik yolda belə şikayət olmur. Bəzən olur darlıq böyük olur, amma təzyiq qradiyenti 50-dən yuxarı olur. Yenə də əməliyyata göstərişdir. Bəzən olur çox az bir stenoz var, amma xəstənin şikayəti var, bayılması var, sinəsində ağrıları var. Yəni simptomlar və ekokardiografik göstəricilər, bunlar hamısı birlikdə nəzərə alınır. Eyni mitral klapanda da eyni şəkildə. Yenə də mitral klapanın özünün darlığı da var, çatışmazlığı da var, qanı geriyə də buraxa bilər. Əgər darlıq normal ölçüsü 4-6 kvadrat santimetrdirsə, burada yenə də 2-dən aşağı düşməyi mitral klapanın xüsusilə sol qulaqçığın həcminin böyüməyinə gətirib çıxarda bilər. Bu da gələcəkdə ciddi aritmiyaların yaranmasına, təngi nəfəslik, gecə boğulmaları, bu simptomları verdiyinə görə artıq xəstənin birbaşa əməliyyata göstəriş hesab olunur. Əgər yanaşı gedən xəstəliklər varsa? Yanaşı xəstəliklər ən çox rast gələn təbii ki, indi ağciyər xəstəlikləri götürək. Bəli, ağciyər, yanaşı qeyri-ürək xəstəliklərini götürsək, ağciyər, böyrək xəstəlikləri bizim xəstələrimizin, klapan xəstələrində adətən damar xəstələrindən fərqli olaraq şəkərli diabet və arterial hipertoniya xəstəliyi olma ehtimalı bir qədər az olur. Bunlar adətən gənclik vaxtı keçirilmiş infeksiyanın nəticəsində ürək klapanı zədələndiyinə görə çox vaxtı. Bu xəstələrdə yanaşı olaraq bu xəstəliklər rast gəlmir adətən 30-40-50 yaşın bir xəstəliklərdə. 50 yaşdan yuxarı çox nadir olur. Ona görə də bu xəstəliklərdə ağciyər xəstəliyin olması ehtimalı da azdır. Eləcə də böyrək xəstəliyi. Ona görə rahat şəkildə ancaq kişilərdə 45 yaşdan yuxarı ürək damarlarını yoxlayırıq. Əgər ürək damarlarında problem varsa, hər iki problem birlikdə həll olunur.
Digər görüntümüz varmı, yoxsa görüntülər üzərində göstərdik tamaşaçılarımıza? Yox, görüntülər bizə çox salmamışıq. Çünki... Mən istəyərdim birinci görüntüyə qaytaraq, mümkünsə birinci görüntüyə və mitral qapaq əməliyyatları haqqında bir... Və bu qapaqlar haqqında suallar ünvanlayırlar. Xüsusən də bizim bir sualımız var. Tamaşaçımız qeyd edib ki, mitral qapaq, qapaqlar dəyişdirilmişdir. Bundan sonra hamilə qala bilərəmmi? Bəli. Yəni ki, yenə problem yaranmaz bir sual verir. Hər halda, yəni həm bioloji, həm də mexanik, çox güman ki, gənc cavandır, mexanik klapandır. Sadəcə burada qan durulucuların dölə ziyanı olabildiyinə görə ancaq kleksan dediyimiz bir iğnənin göbək ətrafı İynə 9 ay müddətində xəstəyə vurularaq klapanın funksiyasını normal saxlamaq üçün o vurulur və onun dölə heç bir ziyanı yoxdur, o rahat şəkildə qala bilər hamilə. Yəni əməliyyatdan sonra daim qan durulucularından istifadə olunur. Bəli, daimi hamiləlik vaxtı o tabletka forması keçilir iğnə formasına. Qapaqlar, qapaqda belə təmir işləri necə aparılır, necə dəyişdirirsiniz, hansı qapaqlar var, necə tətbiq edirsiniz, bu haqda məlumat verərdiniz? Qapaq təmiri aort klapanda o qədər geniş yayılmamışdır. Amma hal-hazırda, indi bugün bizim bir tədbirimiz var orada, bununla barədə danışacağıq saat 6-da. Lakin mitral qapaqda artıq bütün dünyada bizdə də eləcə təmir haqqında artıq daha çox düşünür. Əgər xəstənin klapanını qorumaq mümkündürsə, bu ideal bir əməliyyat hesab olunur. Amma yenə də klapanın əgər ikinci və üçüncü dərəcədən çox daha çatışmazlığı varsa, xəstənin klapanının darlığa görə təmir olunması və yaxud da əksinə biraz çətindir. Ona görə hər iki halda cərrah qərar verir, əməliyyat vaxtı. Adətən biz əməliyyatdan öncə əməliyyatxanada belə eho eləyərək əvvəl bilavasitə əməliyyatdan qabaq baxırıq və sonra əməliyyatdan sonra yenə əməliyyat bitəndən sonra bir də baxırıq. Əgər hər şey qənaət bəxşsə, xəstə artıq yəni reanimasiya verilir. Çünki biz əməliyyatdan öncə xəstəxanaya qabil olarkən deyil, əməliyyatxana daxilində belə bu müayinələri aparırıq ki, artıq əməliyyatxanada qərar verilsin ki, bu təmir uğurludur yoxsa yox. Təmirin çox növləri var. Dikişlə qoyula bilər, bir hissə kəsilə bilər. Təmirin xüsusi ringlərdən, üzüklərdən istifadə eləmək olar. Amma bütün hallarda, əgər bu mümkün deyilsə, klapan dəyişilir. Çünki klapanın dəyişməsi daha uyğun hesab olunursa, bu daha düzgündür. Əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırım ki, mövzumuz kardiocərrahiyyədə minimal invaziv əməliyyatlar haqqındadır. Qonağımız Respublika Müalicəvi Diagnostika Mərkəzinin nəzdində Bakı Ürək Mərkəzinin ürək damar cərrahı, tibb üzrə fəlsəfə doktoru Natiq Mirzəyevdir. Suallarınız varsa, mövzumuzla əlaqədar həkim @xətəş Instagram səhifəmiz aktivdir. Yazıb göndərə bilərsiniz. Canlı yayımda Natiq doktor cavablandıracaqdır. Və mən bir sualımızı səsləndirəyim. Atam 2016-cı ildə ürəyinə stent qoyulub, dərmansız stent və diabet, şəkərli diabet xəstəsidir. Yenidən tutula bilərmi? Bu haqda bizim suallarımız çox olur. Burada həm ümumiyyətlə ürək əməliyyatlarından sonra iki qrupa bölərəm mən hətta bu suallara görə insanları. Bəzi insanlar çox rahat olurlar ki, artıq mənə hər şey olar. Hər şeyi yedə bilərəm, həyat tərzini necə istəyirəm, davam edə bilərəm. Amma digər insanlar qorxa-qorxa yaşayırlar ki, problem var, indi mənə nəsə olacaq. Məsələn, yəqin ki, nəsə ola bilər, həyatı təhlükə daşıyır. Bu haqda məlumat verərdiniz. Yəni, stent qoyuldu, sonra nə ola bilər, yenidən qayıda bilərmi? Bu sualları cavablandırmanızı xahiş edirəm. Stentlərin dərmanlı və dərmansız olmağı ilk bir ildə dərman atılıb atılmaması və darlığa görə kardiologun verdiyi qərardır. Darlığın növünə görə, xəstənin yanaşı xəstəliyinə, xəstənin müraciət eləməsinin təcili və yaxud da planlı olmasına görə qərar verirlər bəzən. Ona görə o stentin örtüksüz olması, onun tutulması qənaətinə gəlmir. O stentlər indiki texnoloji gəlişmənin nəticəsində çox uzun müddət, hətta 15-20, bəzən 30 ilə qədər açıq qala bilir. Ona görə mən deyərdim ki, heç bir narahatçılığa əsas yoxdur. Sadəcə şəkər ciddi kontrol olmalıdır. İndi bizdə şəkər deyəndə adətən şəkərin sırf ac qarına şəkəri ölçürlər. Amma burada tox qarına şəkərə də baxılmalıdır. Gözlü bir müayinəsi və mütəmadi olunmalıdır. Bunlar da şəkər xəstəliyinin irəliləməsini göstərən bir göstəricilərdir. Sidikdə şəkərin miqdarına baxılmalıdır. Vaxtaşırı biz xəstəliklər gələndə tək ac qarına şəkər verdirmirik. Bütün şəkər spektrini, 6 həftəlik o glikohemoqlobin deyə bir göstərici var. Ona da baxırıq ki, xəstə həqiqətən sutka boyu olan şəkərin ortalama miqdarı doğrudur yoxsa yox. Çünki bizim əməliyyatdan sonra stentdə də bu təsirlidir, amma bizim əməliyyatlardan sonra, damar dəyişilən əməliyyatlardan sonra yağların 3 aylıq təqibi, 3 aydan bir təqibi bizdə rutin olunur. Çünki bilirsiniz, bu xolesterin getdikcə damar, qoyulan damarlar xüsusilə vena damarları qoyulursa, bunların tutulmasına gətirib çıxarda bilər. Eləcə də stentlərin dövünə təsirləyə bilər. Şəkər özü də xolesterin kimi. Ona görə bunların hər ikisi ciddi nəzarətdə olmalıdır.
Bizim bir tamaşaçımız sual yazdı ki, mən anjiyo elətdirdim, angiografiya elətdirdim, damarlar niyə açılmadı? Bu, doğru bildiyimiz yanlışlardandır. Çox zaman fikirləşirər ki, anjiyo məhz damarların açılmaq üçündür. İstərdim bir aydınlıq gətirəsiniz. Anjiyo məsələsi əslində kardiyologlara verilən bir sualdır. Amma mən deyə bilərəm ki, anjiyo müayinədir, müalicə deyil. Anjiyonun olunub damar açılmaması yəqin ki, kardiyolog başa düşüb ki, onu cərrah eləməlidir, ona görə də iş eləməyir. Və bizim özümüzdə davam edək, yenə də bizim doğru bildiyimiz yanlışlardan bir tamaşaçımız da qeyd edir ki, ürək damarlarının açılmağı üçün mən müəyyən təbii vasitələrdən istifadə edirəm. Buna necə baxırsınız, nə məsləhət görürsünüz? Yəni, əməliyyata müraciət eləmir, təbii vasitələrlə damarların açılmasını istəyir. Yox, damarların, belə deyim, damarların açılması təbii vasitələrlə mümkün deyil. Çünki onu heç müasir alətlər belə, bəzən heç biz onu skalpellə belə kəsib çıxarda bilmirik. Onlar yerində qalır, biz damarı sağlam hissəyə qoyuruq. Bizim bir xəstəmiz vardı belə, angiografiya olundur, bütün damarlarında xəstəlik, pəhrizə keçdi. Pəhrizdən sonra şikayətləri azaldı düzdür, çox ciddi bir pəhrizə keçdi. Amma 3 ildən sonra gəldi, təkrar anjiyo olundu, həmin damarlar, həmin risk, həmin infarkt riski yenə də qalır. Ona görə biz xəstəyə başa saldıq, düzdür, xəstəylə fikirləşmə periodundadır. Demək istəyirəm ki, pəhriz və yaxud da təbii üsullar damarı açmır, damarda olan o kalsifik plaka heç bir təsir eləyə bilmir. Sadəcə ürəyin yükünü azaldaraq, ürəyin işini azaldaraq, ürəyin istirahətini artırır, nəticədə olan problemin üstündə bir pərdə asır sadəcə. Amma problem qalır. Hər hansı bir həyəcan, hər hansı bir həyatı bir stres onun təzdən həmin infarkt riskini aradan götürə bilməz. Ona görə də o, deyərdim, yanlış bir şeydir. Ona görə... Və həyatı təhlükə daşıyır. Bəli, bəli. Və mən bir daha nəzərinizə çatdırmaq istəyirəm tamaşaçılarımız. Mövzumuz kardiocərrahiyyədə minimal invaziv əməliyyatlar haqqında. Qonağımız Respublika Müalicəvi Diaqnostika Mərkəzinin nəzdində Bakı Ürək Mərkəzinin ürək damar cərrahı, tibb üzrə fəlsəfə doktoru Natiq Mirzəyevdir. Sualarınız varsa həkim @xətəş Instagram səhifəmizə suallarınızı yazıb göndərə bilərsiniz. Siz Bakı Ürək Mərkəzi haqqında bayaq qeyd elədiniz ki, biz yəni komanda şəklində birlikdə çalışırıq. Yəni, müraciət elədilər sizə, necə konsilium aparılır, necə diaqnoz qoyulur, necə müayinələrdən belə keçirir xəstələr və nə zaman artıq qərar verirsiniz əməliyyata? Öncə, təbii ki, kardiyologlar müayinə eləyir. Həm rutin exokardiografiya, elektrokardiografiya müayinələr aparılır. İnvaziv olaraq hər hansı bir müayinəyə, ürək boşluqlarının təzyiqi, ölçüsü və yaxud da damarların keyfiyyətinə baxılırsa, bunlar hamısı olunur. Bütün bunlar bitəndən sonra artıq cərrahi bir patologiya aşkar olunursa, xəstə cərrahi yönəlindir. Cərrahlar konsilium iləyərək artıq hansı əməliyyatın və nə vaxt planlı və yaxud da təcil icra olunması qərarını verir. Və xəstələrimiz əgər kiçik kəsiklə əməliyyat eləməyə uyğundularsa, kiçik kəsiklə əməliyyat olurlar və haradasa 3-4 gün sonra, belə kəsiklərdən sonra 3-4 gün sonra evə gedə bilirlər. Böyük kəsiklər olursa, təbii ki, bir həftə sonra biz çalışırıq indi o böyük kəsikləri getcə azaldaq. Çünki müasir texnologiyalar bizim alətlərimiz və s. imkan verir ki, bunu eləyək. Düzdür, bu biraz texnik olaraq cərrah üçün çox çətindir. Amma yenə də getdikcə daha çox istəyirik bunları eləyək və inşallah ki, gələcəkdə xalqımıza daha doğru xidmət eləyək. İnşallah, biz də sizə inanırıq, güvənirik. Və ümumiyyətlə, qeyd elədiyiniz kimi açıq və bu minimal invaziv əməliyyatlara göstərişlər hansılardır? Nə zaman, kimlər uyğundur minimal invaziv əməliyyatlara? Yenə də burada belə demək ki, klapan xəstələrindən danışırıqsa, aort və mitral klapan xəstələrinin demək olar ki, 90% buna uyğundur. Sadəcə, əgər xəstənin yanaşı olaraq damar problemi varsa, bu damar problemi 2 və ya artıqdırsa, onda döş qəfəsinin tam açılması, yəni ənənəvi stenotomiya tam döş qəfəsinin açılması ilə icra olunur. Əgər yox, klapan yanaşı bir damar problemi varsa və o stentə uyğundursa, biz adətən onu kiçik kəsiklə klapanı dəyişirik. Ona hibrid əməliyyatlarda, artıq hibrid əməliyyatlara başlamışıq. Mən növbəti verilişimizdə inşallah bu haqqda danışarıq. Bu dəfə o çox vaxt aparacaq. Əgər yanaşı olaraq stentə uyğun damar varsa, onda biz kiçik kəsiklə klapanı dəyişirik və stentlə digər damar, o tək olan damar, yaxud da iki damar ola bilər uyğun olursa, onda onlara stent qoyulur. Əgər yox, stentə uyğun deyilsə, onda əsas ana kəsiklə hər ikisi problem birlikdə əl olunur. Doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün, faydalı məsləhətləriniz üçün. Yeni gözləyici sizi. Çox sağ olun. Siz sağ olun, təşəkkür.